Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Rusya'nın Ukrayna'ya hücumunun 360. günüdür. Sözü gedən işğalda her iki tərəfin ordusunun itkilərini dayanmadan artdığı bir vaxtda ötən ayların ən böyük ölüm xəbərlərindən biri dünən gecə Rusiya tərəfinə verilib. Keçən il fevralın 24-də başlayan Rusiyanın Ukrayna işğalından bir ilin başa çatmasına sayılı günlər qalıb. Əvvəllər işğal prosesi Rus ordusunun gözlədiyi kimi getmirdi. Aprel ayında paytaxt Kiyev'dən geri çəkilməli olan Rusiya ordusu yazda Donbasın iki rayonundan biri olan Luganskini ələ keçirmək üçün addım-addım irəliləyirdi. Uzun mənzilli, çox mənzilli reaktiv yayılım ateşi sistemi HIMARS'in Ukraynaya gəlməsi əvvəlcə Rus işğalçılarının irəliləməsini dayandırdı. Sonra ek hücum baş verdi. Avqustun sonunda hərəkətə keçən Ukrayna qoşunları bir neçə gün ərzində əvvəlcə ölkənin ikinci böyük şəhəri Xarkovu nəzarətə götürdü. Fevralın 24-də Vladimir Putinin əmri ilə başlayan işğalda Rusların ən azı 100 min əsker itirdiyi təxmin edilir. Moskva indiyədək ölən əskərlərlə bağlı yalnız iki rəsmi açıqlama verib. Putin aylarla anonsunun verdiyi səfərbərlik qərarını 2022-ci ilin sentyabrında qismən elan etməli oldu və 300 min ehtiyat əskərini cəbhəyə göndərdi. Bütün bu proseslərin davam etdiyi bir vaxtda İngiltərənin ötən günlərdə verdiyi açıqlamada cəbhə xəttində ölən Rus əskərlərinin sayının 200 min olduğu açıqlandı. Oxu24.com xəbər verir ki, bu açıqlamadan dərhal sonra Putinin ən etibarlı kəşfiyyatçılarından biri ordunun düşünən beyni adlandırılan Viktor Fursov Ukraynada baş verən hərbi əməliyyatlar zamanı öldürüldü. Rusiya tərəfindən isə hələlik məsələ ilə bağlı rəsmi açıqlama verilməyib. Rusiyanın igidliyə görə medali ilə təltif olunan Fursovun dəfn mərasiminin yaxın günlərdə keçiriləcəyi gözlənilir. Qeyd edək ki, keçən il Fursov şəxsən Vladimir Putinin özündən yeni il tədbiri zamanı medal almışdı.